İşğaldan azad olunan ərazilərdə bərpa quruculuq işləri davam etdirilir. Ermənistan tərəfindən tamamilə dağıdılan Ağdamda yaşayış kompleksi, sənaye obyektlərinin inşası ilə yanaşı Cümə məscidi də bərpa olunur. Məlum olduğu kimi işğal dövründə tamam dağıdılan Ağdamda yalnız məscid qalıb. Amma onun da bərpaya ciddi ehtiyacı var. Bərpa işlərinin gedişi barədə məlumatı əməkdaşımız Pərviz İmranoğlundan alacaq. Salam Pərviz, buyurun, eşidirik sizi. Hər vaxtınız xeyir olsun. Siz də izləyicilərimizdə Azad Ağdamdan salamlayırıq. Bəli, müharibədən sonra işğaldan azad edilmiş ərazilərimizdəki tarixi abidələrimizin bərpa restorasiya işlərinə də başlanıldı. Hazırda biz Ağdam şəhərindəki Cümə məscidinin qarşısındayıq. Cümə məscidi Heydər Əliyev fondu tərəfindən restorasiya edilir. Əlbəttə ki, işğal dövründə bütün ərazilərimizdə olan tarixi dini abidələrimiz erməni vandalizminə məruz qalmışdı. Onlardan biri də Ağdam şəhərindəki Cümə məscididir. Və Ağdam şəhərindəki Cümə məscidi şəhərin özündə yeganə binadır ki, qismən dağıdılıb. Və ondan sonra bu ərazidə restorasiya işlərini, torpaqlarımız azad olunandan sonra restorasiya işlərinə başlanıldı. Ermənilər Ağdamı işğal edən zaman 1993-cü ildən sonra bu məscid binasında da vandalizm aktları törətmişlər. Onlar bu məscid binasını məqsədli şəkildə tam dağıtmamışdılar və onlar onun içərisində malqara, eləcə də donuz saxlayıblar və divarlarında erməni, rus dillərində Azərbaycanı və Azərbaycanlıları təhqir edəcək ifadələr yazıblar, işlədiblər. Nəinki Ağdamdakı, eləcə də ətraf kəndlərdəki məscidlər və bütün işğal altında qalmış məscidlərə qarşı bu formada vandalizm aktları həyata keçiriblər. Onlar həmin dövrdə, işğal dövründə eləcə də minarələrin içərisini dağıntılara məruz qoyublar və ondan əlavə içərisində olan bəzi əşyalarını və invertarları talan edərək Ermənistan ərazisinə aparıblar. Hazırda da görünür ki, məscid binasında restorasiya işləri gedir və o ilk növbədə məscidin kənar yan divarları mərmər döşənmişdi və onlar götürüldü. Ondan sonra isə məscidin həm daxilində, həm xaricində, eləcə də minaraların həm daxilində, həm xaricində restorasiya işləri həyata keçirilir. Elə minarələrin günbəz hissələri də yerə düşürdülüb, onlar da yeniləri ilə əvəz olunur. Məsciddə restorasiya işləri həssas şəkildə aparılır, çünki məsciddə tarixilik qorunmaqla bu işlər həyata keçirilir və yəqin ki, az bir zamanda məsciddə restorasiya işləri başa çatdırılacaq və məscid əvvəlki tarixi görkəminə qaytarılacaq. Ağdamdan Cümə məscidinin restorasiyası ilə bağlı məlumatları çatdırmağa çalışdıq. Buyurun. Təşəkkür edirik Pərviz, ətraflı məlumata görə.